Cavanlarımızdan necə, razısınız mı? Əşi, mən cavanam, ona görə cavanları da sevirəm də. Valla, cavanlar, bizim cavanlar maşallah, çox, bizim millətimiz çox talantlı millətdir. Mən hərdən baxıram, valla, muğamı qulaq asanda. Hamı deyirlər ki, cavan cazmendir, cavan cazı. Caz, elə muğam, muğam elə cazdır. Yəni, orada da improvizasiya var. Ona görə bax, Bakıda, bax, simfonik konsertlərə qulaq asırlar, filarmoniyada gəlirlər. Operaya, maşallah, bizim opera çox belə, necə deyirlər, güclüdür. Operaya gedirlər, cazı da bilirlər. Cazı necə, sevirlər mi? Cazı, bilirsiniz, Vagif Mustafazadə, Allah ona qəni rəhmət eləsin, mənim çox belə sevimli dostum idi və mən bildim ki, Vagif Amerika cazını çalırdı, amma ortaya muğamı salanda... Çox gözəl sintez alındı. Bu, biraz utanırdı. O vaxtlarda 70, 71-ci ildə, 72-ci ildə, yəni Bakıda, Bakıda var idilər belə stilaqalar, stilaqa. Onlar geyinirdilər fransızlar kimi, italyan kimi, amerikanlar görürdülər o vaxtlarda televiziyini yox idi. Jurnalları hərdən samolyotdan gələndə gətirirdilər, jurnallara baxırdılar. Bax, bu palto stilaj nedir, bu kostyum italyanski, bax belə. Amma Vagif də o... Onların sırasında, o da Bakılıdır, içəri şəhərli, o da bilirdi nə giymək lazımdır. Ona görə bu çalanda cazı, bu çalırdı caz, təmiz Amerika cazı, musiki texnikum, Asaf Zeynallının musiki texniki var idi, ora hərdən gəlmişdi və orada rayalda çalırdı. Hamısı qızlar. Hamısı tələbələr baxırdılar, deyirlər ki, oy Vagif, oy siz necə çalın, biz belə sevdik bu musiqini. Bu da hərdən zarafatla başlayırdı muğam çalmağa. Yəni, Amerika hara, muğam hara. Bəzi adamlar başa düşməyiblər, deyirlər ki, Vagif, sən... Amerika musiqini çağırırsa, mən Azərbaycanlıyam, mən ortaya salıram muğamı. Mən onda başa düşdüm ki, muğam o da cazdır. Caz musiqisi bugün Azərbaycanda razısınızmı vəziyyətindən? Yaman yerdə axşamlandı. Çox gözəl sualdır. Hamı indi gözləyirlər ki, cavan deyəcək ki, yox, razı deyirəm. Amma mən o sözü deməyəcəm. Niyə görə? Məni bir az rahatlanır ki, nəinki Azərbaycanda caz bir az getdi aşağı. Bütün dünyada, Amerikada caz indi getdi aşağı. Fransada, İtaliyada, bütün dünya, yəni olur elə illər, yəni... Bu, necə deyirlər, caz öz yerini tutur. Bax, 75-ci illərdə, 69-cu illərdə cazın əsli vaxtı idi. Kulminasiyası idi. Bəli, bəli. Yəni, necə deyirlər, renesans. Belə bir söz var, renesans var idi, cazın renesansı. Və çox maraqlıdır ki, o vaxtlarda cazmenlər bizdə... Axı, az idi, o plastinkalar var idi, böyük plastinkalar belə tez-tez gedirdilər, tez-tez qutarırdı. Patifon deyirdilər ona. Bəli, bəli, belə fırradırdılar. Yəni, biz qulaq asırdıq, görürük ki, qutardı, tez qutardı musiqi. İndi maşallah. İndi YouTube-da. Yeri gəlmişkən, YouTube demişkən, internetlə necə daranız? Yaxşıdır, amma yaxşıdır. Amma qorxuram hərdən. Valla, mən hindiyəcə neçə il mən bu interneti açıram, gənə də mən deyirəm, bu necə olur ki, bir yeşikdən
kosmosdan bütün dünya ora yerləşir. Bu necədir? İndiyəcən özümə mən o sual verirəm ki, bu necə oldu ki, nə istəyirsən, bir hərf yazırsan, iki hərf görürsən ki, açılır. Bu necə oldu? İndiyəcən mən bu qorxmalıdır. Çünki internetə girirlər çox adamlar, milyonlarla. Onlardan musiqini başa düşən bəlkə 1%-dır. Deyirsiniz, onda cazın düşməsinin səbəbkarı internetdir. Valla, dahi nə deyir? Mən də axtarıram, istəyirəm sualını cavab verim. Niyə görə belə oldu?